27 yaşlı Buzovna qəsəbə sakini Ağami Heybətov. Bu adı indi Buzovnada hamı tanıyır. Söhbət 2-ci Qarabağ savaşı zamanı Azərbaycanın torpaqlarının işğaldan azad edilməsi yolunda fədakarlıqla canından keçən şəhid Ağami Heybətovdan gedir. Bugün biz də Ağami Heybətovdan danışacaq. Paytaxtın səsli köylü, tıxaclı yollarından keçib üzü Buzovnaya doğru gedirik. Qəsəbənin girişində 2-ci Qarabağ döyüşlərində şəhid olan Buzovna sakinlərinin lövhələri yerləşdirilir. Bir qədər irəlidə cəbhəyə könüllü yollanan, Suqovşan istiqamətində qəhrəmancasını şəhid olan Ağami Heybətovun doğulub boya başa çatdığı ev yerləşir. Şəhid atası Elçin Heybətov yaşadıqları evlərinin önündə şəhid bulağı inşa etdirib. Oğlu kimi döyüşlərdə qəhrəmancasına şəhid olanların xatirəsinin əbədləşdirilməsi üçün xatirə lövhəsi qoyub. Həyətin girəcəyində divarda Azərbaycan və Türk bayraqları həkk olunub. Bir qədər irəlidə isə hər iki dövlətin bayraqları dalğalanır. Divarlara şəhidin xatirəsini əks etdirən fotoşəkillər düzülüb. Şəhidin xatirəsini əbədləşdirən bulağın və xatirə lövhəsinin müəllifi isə Ağaminin həmkəndisi Aydın Babayevdir. Bizi qapıda Ağaminin ailə üzvləri qarşılayır. Söhbətdə şəhidin bacısı Həlimə Heybətova başlayır. Deyir ki, qardaşı, dost tanışları, qohum əqrabaları, qəsəbə sakinləri arasında sayılıb, seçilib, oxuduğu məktəbdə təhsil aldığı universitetdə həmişə hörmət qazanır. Qardaşım baba da daşıyırdı. İki bacının bir qardaşı idi. Çox sav, çox ürək açıq, təmiz uşaq idi. Yəni, yaşının az olmasına baxmayaraq, hər kəs arasında çox böyük hörmət qazanmışdı. Hər kəs onu, yəni biz onu demək olar ki, adı ilə yox, daha çox qaqaş olaraq çağırırdı və hər kəs də ona o cür itaf edirdi. Çox hörmət qazanmışdı demək olar ki, həm məktəb kollektivində, həm ailə təhsil ocağında, həm kəndin özündə, qonşular arasında, qohum əqrəb arasında çox böyük hörmət qazanmışdı. Bu məktəbdə də 125 nömrəli tam orta məktəbdə təhsil alıb, qiymətlərini demək olar ki, çox yaxşı təhsil alırdı. Hətta şərəf lövhəsində belə şəkli yer alır. Bir neçə dil bilirdi. Dini təhsil də almışdı. Qarmon üzrə kurs bitirmişdi. Musiqi təhsili də var idi. Çox güzel rəqs edirdi. Xorda da ifa edirdi. Ailə təhsilini isə Azərbaycan Dövlət İqtisad Universitetində alır. TÜDVAK-da. Turizm otoçilik qısası üzrə. Oxuduğu ailə məktəbdə də çox böyük hörmət qazana bilir. İqtisad Universitetindən məzun olan Ağami hərbi xidmətə yollanır. Gəncədəki ən sayılı hərbi hissədə qulluq edir. Bir müddət sonra isə aprel döyüşləri başlayır. Onun bu döyüşlərdə iştirakından ailə üzvləri illər sonra, ötən ilin dekabrında Ağami şəhid olduqdan sonra xəbər tuturlar. Təsəvvür edin ki, biz 4 ildən sonra, demək olar ki, daha ətraflı şəhid olduqdan sonra bu barədə məlumat alırıq ki, Ağami aprel döyüşlərində də könüllü iştirak edib. Hərbi xidmətdən sağ salamat dönən Ağami əvvəlcə Vəysəloğlu şirkətində, daha sonra Müdafiə Sənayesi Nazirliyinin İqlim Elm İstehsalat Müəssisəsində işləyib. Burada onun xatirəsi yad edilir və ailəsi ilə müntəzəm əlaqə saxlanılaraq mənəvi və digər zəruri dəstək verilir. 2020-ci ildə baş verən Tovuz hadisələri Ağamiyə çox təsir edir və demək olar ki, o hadisədən sonra içinə çox qapanır. Və gizli şəkildə yenə də evə xəbər vermədən könüllü döyüşə yazılır. 29 sentyabr tarixində könüllü şəkildə döyüşə gedir və tərtə görəmi istiqamətində vuruşur. Yəni, bizimlə hər dəfə əlaqə saxlayanda da o ancaq bizə daha çox ruh yüksəkliyi verirdi. Yəni ki, hər şey yaxşıdır, heç nə üçün nigaran olmayın. Yəni, burada nigaran olacaq heç bir şey yoxdur. 16 oktyabr tarixində ən son şəhər düşmədən öncə
anama zəng vurur və anamla danışır və ondan sonra hadisə baş verir. Şəhid düşür. 24 oktyabr tarixində bizə zəng, evə xəbər gəlir və 25 oktyabr tarixində Buzanlı qəsbəsində yerləşən Şəhidlər Xiyabanında dəfn olunur. Şəhid bacısı deyir ki, qardaşı müharibə zamanı döş cibində qoruyub saxladığı bayrağı döyüşçü yoldaşına verir və deyib ki, əgər mən şəhid olsam, bu bayrağı bizim evə apararsa. Döyüş yoldaşlarına bizə deyir ki, yəni çox mehriban uşaq idi, bizə əhval-ruhiyyə verirdi, hətta deyirdi ki, heç nə üçün yaran qalmayın, hər şey yaxşı olacaq. Cibində bayraq olur, bayrağı çıxarıb dostuna verir və ona deyir ki, əgər mən şəhid olsam, bu bayrağı mənim evimə mütləq şəkildə çatdırın. Dost şəhid düşmədən öncə, yəni hadisə baş vermədən öncə yoldaşına da onu deyir ki, mən bilirəm onsuz da mən öləcəm, öləndə də kişi kimi ölüm. Sadəcə bacıma atama deyin ki, ağlamasın. 24 oktyabr tarixində, axşam saatlarında evə xəbər gəldi. Yəni, o mənzərəni yaşamaq bəlkə də dünyanın ən ağır mənzərəsi idi. Yəni, hər dəfə qaqaş bizimlə ənaqa saxlayırdı. Bir dəqiqədə olsun, mütləq bizə səsini eşitdirirdi ki, yəni, hər şey yaxşıdır. Bir həftə idi, ondan ənaqa kəsilmişdi. Biz də düşündük ki, ola bilsin, yəni, müharibənin qızğın vaxtlarıdır. O vaxt bilirdiniz ki, internet xəttlərində problem yaşanırdı, setlərdə problem var idi. Yəni, o ümidlə yaşayırdı ki, yəni, hardasa çıxacaqdı, yəni, öz səsini eşitdirəcək bizə. 24 oktyabrda, axşam saatlarında evə xəbər gəlir ki, biz şəhid olub. Yəni, bir ümidlə, o ana kimi şəxsə mən özümü saxlayırdım ki, mənim qardaşım gələcək. Amma 25 gələndə artıq o tabutda o adını görmək həyatımda yaşadığım ən ağır mənzərə. Yəni, sən qardaşını bir tabuta sığdıra bilirsən. Hər növbədə bizim yuxumuza girəndə biz ancaq onu deyir ki, yəni, mən ölməmişəm. Siz ağlamayın. Qaqaş başqa cür uşaq idi. Qaqaş xoşlanmırdı ki, geridə dursun. Qaqaş həmişə istəyirdi ki, hər kəs ondan yaxşı barədə danışsın. Hətta şəhə düşmədən öncə yoldaşına deyim ki, mən özümü çox gözəl yerdə görürəm. Döyüşdə olanda da komandirinə deyib ki, mən bura yatmağa gəlməmişəm. Mən öndə olmalıyam. Yəni, o öndə olan uşaqla heç bir bizdən əksikdir. Mütləq şəkildə önə getmək lazımdır. Mənim qardaşım həmişə bir şey istəyirdi. Hər kəs onu tərifləsin, hər kəs onun haqqında yaxşı şeylər danışsın. Və mənim qardaşım buna nail olub. Yəni, mənim qardaşımın yaşı az idi. Çox yəni, az idi. Mənim qardaşım 27 yaşında şəhər düşüb. Amma yəni, mənim qardaşım sayısını demək olar ki, çox insan tanımışam. Onu tanıyan, hətta şəhər düşünürsəm, onu tanıyanlar. Yəni, bir bacı olaraq qardaşımla fəxr edirəm. Yəni, həmişə də fəxr eləmişəm. Çünki hara gedirdim, deyirdilər ki, ağamın bacısıdır, filandı. Amma indi şəhidin bacısı olaraq qarşılanmaq, şəhidin bacısı olaraq o hörməti görmək də yenə də bunu qaqış elədi. Çətindir, çox çətindir. Yəni, gözləyirsən ki, gələcək, gözləyirsən ki, qapını açacaq. Amma yox. Yəni, gəlmir. Gücü durmağa çalışırsan. Çünki qaqaş sənə bir şeylə görüb. Sən o qəhrəman başsızsan. Gücü durma məcburiyyətindəsən. Amma ona ehtiyacın olur. Şəxsən öz adımla həmişə çətinliyə düşəndə hiss edirəm ki, o mənimlədir.
hətta gəlirəm, otururam, danışıram, o məni dinləyir, başa düşür. Yəni, onunla danışdan sonra rahatlayıram, rahatlıq tapıram. Sanki başımın üstündə hər şey həll edir mənim. Yəni, hər bacının qarışa dair arzuları olur. Yəni, onun toyunu görsün, yəni, biz onu gözləyirdik. Onun toyunu görməyi, onun üçün plan-plan şeyləri hazırlayaq, beni neyək. Qaqaş bizi bibi eləmədi, amma bizi şəhər bacısı elədi. Bunun məsuliyyətini hiss etmək, bunun məsuliyyətini daşımaq ağırdı, qurur vericidi, çətindi. Döyüşdə qayıtdıqdan, şəhər düşdükdən sonra 15 dekabr tarixində cənab prezidentin 15 dekabr 2022 tarixli sərəncamı ilə vətən uğruna medalinə təltif olunur. Daha sonra 24 iyun 2021-ci il tarixli sərəncama səsən Suqoşan uğrunda göstərdiyi sücaitə görə və cəsur döyüşçü medalinə ilə təltif olunur. Yəni, qeyd etdiyim kimi təhsilə çox üstün verirdi. Kitab dəftəri onun üçün çox önəmli idi. Mütləq şəkildə, hətta başında belə kitab, mütləq şəkildə bir kitab olurdu onun. Müharibənin artıq bir ili tamam olub. Vətən uğrunda canından keçənlərin il dönümü qeyd olunmaqdadır. Onun altında 27 yaşlı ağaminin də il dönümüdür. Onun məzarı bugün Gülçisəy əhatəsindədir. Buzovna qəsəbəsi Vətən müharibəsində onlarla şəhid verib. Şəhidlər xiyabanında 1-ci və 2-ci Qarabağ savaşında şəhid olanlar dəfin edilir. Onların uyduğu gülçisəklə bəzədilən bu məkan qəsəbə sakinlərinin müqəddəs ziyarətgahına çevrilir.